bir ayıdır. Elə bir gözəl ayıdır ki, bu ayda bir ziyafət var, bir qonaqlıq var. Bu qonaqlıqda qidalanan insanın ruhudur. Zəni, cismi deyil, insanın ruhudur. Qonaqlığı verən Allahdır, Allahın mütafəqidir. Qonaqlığa dəvətnaməni paylayan Həzrət Peyğəmbərdir qonaqlıqda xidmət ediyən mələklərdir. Qidalanan insanın ruhudur. Süfrədə məxfirətdir, rəhmətdir, bağışlanmaqdır, Allah'a qovuşmaqdır. Yəni insanın xoşbəxtliyinə səbəb olan ilahi nemətlərdir. İlin 12 aylarından biri olan Ramazan Allah Taala tərəfindən Qurani-Kərimdə mübarək ay olaraq zikr edilib. İslam dinində bu aya xüsusi bir önəm verilir. Bunun isə özəl səbəbləri var. Bu səbəblər haqqında Ramazan ayının gəlişinə 3 gün qalmış. Məhəmməd peyğəmbər öz məşhur xütbəsində belə söylərmiş: "Ey insanlar, Allahın rəhmət, məğfirət ayı sizə doğru gəlməkdədir. Bu ay Allahın nemətləri ilə dolu izzifət ayıdır. Siz bu ayda mütləq bağışlanmalısınız. Bu ayda ə e, qocalara, yaşlılara tənzim göstərin, öz övladlarınıza nəvaziş göstərin, fəqirlərə nəvaziş göstərin. Ramazan ayında oruç tutmaq hər bir müsəlmana imkanı olan, müəyyən şərtlərə, şəraitlərə əmalik olan insana oruç tutmaq vacibdir. Amma Ramazan ayının önəmliliyi tamamilə başqa bir şeydədir. Ramazan bizə rəhmət hakimi, məğfirət hakimi tanıtdırılır. Bizə e, hədislərdə var ki, Ramazan ayında Məs, Ramazan ayı daxil olmaqla cənnətin qapıları açılır. Ramazan ayı daxil olmaqla cəhənnəmin qapıları bağlanar. Ramazan ayında insanların ömrü təyin olunur. Ramazan ayında insanların rüsüsi təyin olunur. Ramazan ayı, Ramazan ayı ki, Quran çərçivəsində də eyni zamanda qeyd olunur. Vacibdir. Başqa ümmətlərə vacib olduğu üçün hissə də vacibdir. Bu Ramazan ayı bəlkə təqva naminədirsə, bu cür bir yani xitab verir təkcə sizlər üçün vacib olmuyor. Bu, bundan öncəkə ümmətlər üçün vacib olub və sizə də eyni zamanda vacib olub. Hətta bir nəfər deməsincə təkcə bizə vacib idi. Yox. Öncəkə ümmətlərə də vacib olub və sonra bizə də vacib olub eyni zamanda. Və eyni zamanda bu ayədə ümumi şəkildə bəyan edir ki, orucduğun, oruc tutmanın əsas fəlsəfəsi bu ayədə bəyan edir ki, təqvalı olmaq üçündür, yəni günahlara təhriz etmək üçündür. Ayətü'l-vacibliyinə Allah təbarak və təala bu ayədə bizə bəyan eləyir. Ramazan ayında oruc saf niyyətlə, təmiz ürəkdən tutulmalıdır. Orucluqdadığı zaman insan öz nəfsinə qalib gələrək, cismin istədiklərinə "yox" deyərək Allahın olan sevgisini göstərir. Çünki insanın bütün əməlləri məs özü üçün vacib qoyulubsa, oruc tutmaq isə Allah üçün qoyulub. Hədisi qutsudan Allah təbarak və təala buyurur ki, ki: "Bəndənim bütün əməlləri öz üçündür, amma oruc mənim üçündür və mən onun əcrini verəcəyəm." Məsələn, insan namaz qılır, namazın şəkli var xarici aləmdə. Və onu kiməsə göstərə bilər, səhabətdir. Bu əməlin şəkli var, başqa adam onu görə bilər və ona özünü göstərə bilər. Aməllərin əksəriyyəti zahiri aməllər ki var, bu qandiya göstərə bilər və bəndənənin bunda şərhliyi var. Amma orucun zahiri şəkli yoxdur. Görünüşü yoxdur, bu daxilən olan, aradadır olan bir şeydir. Bu oruç tutan adam namaz kimi şəkli yoxdur, hətta qıraqlara baxan adam bilsin ki bu orucdur. Bütün daxilən aradadır olan bir şeydir. İnsan orada artıq, riyaya etkiş yoxdur sərməyə etirşuğ olur. Və bu insan oruç tutduqda yalnız haliz şəkildə Allah'a pənah aparır. Allah təl Quran-ı Kərimdə buyurur ki, "Deyir sizdən əvvəlki ümmətlərə vacib buyurulduğu kimi, oruc sizə də vacib qoyuldu ki, bəlkə pis aməllərdən çəkinəsiz." Əlbəttə ki, bu da bir nəfsin imkanıdır da belə götürək. İnsan görə nəfsini imtahana çəkə, yoxlaya. Yəni əgər insan səbr eləmə, birinci səbr eləmək istəyirsənsə, birinci orucdan başla olsa, çünki orucun özü Səbrin ən böyük məktəbidir. Yəni səbrin ən böyük məktəbi, yəni səbr elə məsəl, bacarmırsansa səbr elə. Əlbəttə ki, insanda indi 1 gün, 2 gün çətinlik ola bilər, ondan sonra heçcis eləmirsən də. Allah təala Bəqərə surəsi 185-ci ayəsində buyurub ki: "Səfərdə deyilsinizsə, əgər musafir deyilsinizsə və səhhətiniz imkan verirsə, bir ay oruc tuta bilərsiniz." Ramazan ayında oruc tutmaq üçün bəzi vacib şərtlər var ki, əgər bu şərtlər hər kəstə varsa, o müsəlmana oruc tutmaq vacibdir. Bu şərtlər nədir? İnsan aqlı ola, ağlılı ola, yəni müəyyən ruhi xəstəliyi olmaya. İnsan həddi buluğa çata. Kişilər 14-15 yaşında, qadınlar 9 yaşında həddi buluğa çatır. İnsan müsafir olmaya, yəni öz vətənində ola. İnsan E, səhhəti ona yol verə, oruç tutmağa səhhəti yol verə. Oruç tutarkən bu məşəqqətə düşməməyə, yəni səhhət yol versə də güclü baş ağrıları ilə, güclü məsələn susuzluqla insan qarşılaşsa da, gərək orucunu vaxt edə. Müəyyən şərtlər var ki şərtlər də onlardan biridir. Bu şərtlərə maliç olandan sonra hər bir insana oruç tutmaq vacib olur. Oruç tutmaq nədir? Oruç tutmaq e, müəyyən bir vaxtda, yəni süb azanı daxil olan vaxtdan, şam azanı daxil olan vaxta kimi bu vaxt ərzində insan bəzi şeylərdən pähriz eləməlidir, çəkinməlidir. Bu bəzi şeylər də konkret şəriət kitablarında, əhkam kitablarında göstərilmiş məsələlərdir. 9 şey vardı ki, insan bunlardan pähriz etməlidir hamsının bunlardan yeməkdir, içməkdir, başın hamısını birdən suyun altına e, salmaqdır, qəsdən qusmaqdır. Və sar vəylaxı 9 şərt var ki, bu şərtlər özləri də müəyyən şəraitdə dəyişir sonra gec səhər yol vermirsə və ya xodda səfərdədirsə və ya başqa-başqa səbəblərə görə insan e, oruç tutmaya bilər. Hətta xəstə insan oruç tutduğu e, belə deyək halda insanın səhhətinə ziyan dəyirsə, insana oruç tutmaq əslə haramdır. Oruç tutmamalıdır həmin insan. Oruçduqlarının bildiyiniz kimi bir çox fəlsəfəsi var. Fəlsəfələrindən biri budur ki, deyir ki, buyurur <coughs> varlıların kasıfların acdarın halını duyman üçün Allah təbarək və təala bu ayə oruc tutmağı bəyanə vacib eləyib ki, bütün ümmət ümumi şəkildə qəlbində rəhmət yaransın və elə insanlar var ki, məsələn onlar aclığın, acdının nə kimi bilmirlər nədir və orucu tutandan sonra onlar acdığın təşəkkürlər hiss edirlər bu səbətdə gələcəkdə bir ehtiyacın, ehtiyac olunan ac ki, insanın qapını tutsuna gələcək. Bunu görən halda insan özü o halı yaşayıb, bu halını yaşadığına görə bu halını bilir və ondan sonra da ona yardım əli uzadır. Bu gün artıq elmi baxımdan da oruc tutmağın insan orqanizmi üçün faydalı olması sübuta yetirilib. İslam dinində qeyd olunduğu kimi, əgər insanın səhət oruc tutmağa imkan verirsə, həkimlər bunun sağlamlığa heç bir ziyanı olmadığını vurğulayırlar. Əksinə, belə olan halda orucun xeyri olduğunu da bildirirlər. Oruç tutmağın insan üçün həm maddi, həm də mənəvi bir çox faydaları var və bu baxda e, mütəxəssislər kifayət qədər danışıqlar. Amma hər şeydən əvvəl bu vacib ibadətə başlayan insan orucun Allah əmrü olmasını, yəni vacib olmasını dərk edib bu niyyətlə oruca başlamalıdır. Bu həmin ibadətdən insanın daha çox səhab almasına, feyz almasına köməkçi olar. Amma sözsüz ki, bu şəkildə ibadətdə başlayanlar, oruc tutanlar da digər onun faydalarından, həm tibbi baxımdan, həm mənəvi baxımdan, həm e, psixoloji baxımdan insan üçün gətirdiyi faydalardan yararlana bilirlər. Həmdəyə gəldikdə isə demək olar ki, oruç tutmaq insanda əzmi, iradəni formalaşdırır, xarakteri gücləndirir. E, Psixo müəyyən e, psixolo psixoloji, psixoloji vəbişlər qazanmasına e, yardımçı olur. Həkim mütəxəssislər e, bununla bağlı araşdırma aparmış, həkimlər də sübut ediblər ki, oruç insan orqanizmində bir çox müsbət dəyişikliklərə səbəb olur. Oruç tutmanın xeyri yəni baxın, xeyir cəhətlərini danışsaq, şvaqlar dediyimiz, yəni biraz adi dillə desək, bədəndə yığılan toksinlərin, yəni zəhərlərin çıxmasına, aj qalmaqla həmin o toksinlər, həmin o şvaqlar bizim bədənimizdən xarici olunur. Bax, boşaltmağın, yəni aj qalmağın xeyri budur. Ondan başqa biz adi xəstələrimiz, məsələn, üçün, Vəzin, ə, biz xəstəri, görsünüz, gün, ə, yəni, hiç, hiç də bəzi xəstəxanalarda bir xəstəyə belə yersiz 10-12 gün ac saxlayırıq. Yəni heç bir yemək və dərman vermirik əvəzələsin. Amma o qonda da həmin o xəstələr müalicə olunur. Yəni, düzgün tutulan proqtoqolduq yəni ki, müalicədə o ə, bədəni ancaq-ancaq sağlamlaşdırır. Çünki bədəndə gedən bütün o proseslərin hamısı ə, bu ac qala müddətdə ya artıq bütün o qara ciyərdə gedən proseslər güclənir. Ə, artıq pilər, ə, onların hamısı ə, belə deyəşir, yanır. Yəni ki, faydalı olur və ə, bədən sağlamlaşır, cavanlaşır. Baxmayaraq, bəli, yorğunluq hissi əmələ gəlir, zəiflik hissi əmələ gəlir, amma bu xəstə zəifliyi deyil, də, bu bədən sağlamlaşır, ağır şəkər şəcər xəstələrinə bu gün yəni, çıxmaq qalmamalmaz, demək görüşüb oğulmanız. Xroniki xəstələrə onsuz da ki, saatla alaraq preparat qəbul edirlərsə də bu xəstələrlə məşğul. Preparatları qəbul etdikləri üçün ac qalmaq olmaz. Yəni hər bir ə, hər hansı dərman preparatı, yəni qiyməkdən əllər və ya qiyməkdən sonra olduğu üçün mütləq kəryanlarda ac qalması və onlara oruç tutmaq e, məsləhət deyil. E, əgər qan kemoaglavi e, dediğimiz bir göstərici, yəni ki, anemiyası varsa da, qan azlığı varsa belə xəstədə həmin o xəstəyə ac qalmaq olmaz, demə oruç tutmaq olmaz. Bir də ki, xəstəlik yox, fizioloji bir durum, yəni ki, qadınlarda hamiləlik varsa da, hamilə insanlar oruç tutmaq olmaz xəstələri e, var ki, hansısa ki vaxt ilə də dəyərli oldu. Amur əməliyyatdan keçib. Onun təsdiqlərində pasbalması, səhhət deyirlər. Yəni onun üçün tutumlarım quruşması, düzgün tibbi baxımdan, yəqin ki, hələ də dini baxımdan çünki tiblə din bir-birini tamamlayan, artıq onu səviətə yetirirlər. Bir-birini tamamlayan iki bir varlıqdır. Yəni bunlara da çıxmaq olmaz. Hazreti Ali əleyhissalamdan hədis vardır ki, iki şeyi sevirəm. Qışda soyuq su ilə dəstamaq almağı, yayın istisində oruç tutmağı çox sevirəm. Qış aylarında oruç tutmağın özünün xüsusi bir özəlliyi və gözəlliyi vardır. Düzdür, bu çətinlik, bu çətinlik bizim müsəlmanlıqda problemlər olan insanlarımıza da sirayət edir özünü göstərir. Məsələn, qış aylarında oruç olmama müddəti, yəni günün gödərtdiyi səbəbdən oruç olmama müddəti e, bəzən e, 7 saat, 8 saat azlıq olur, amma hal-hazırda təxminən 15 saat, 15 saat yarımlıq bir azlıqdan söhbət gedir. Bu da insanların səhhətinə müəyyən e, təsirlər göstərir. Bu müqəddəs ayda zərif cinsin nümayəndələri olan xanımların da üzərinə böyük bir vəzifə düşür. Belə ki, oruc tutanlar üçünsə iftər, imsak, axşam isə iftar süfrələrinin açılması məsələ xanımlar tərəfindən hazırlanır. Fayda xanımın üzərinə böyük bir vəzifə düşür. Yəni səhər namazından, səhər azanından əvvəl imsakka hazırlıqlar, yəni, əsas imsak vaxtı üçün hazırlıqlar və hərəkət yoldaşıdır. Çağırır və gündüz imsakə gəlmək üçün azanına gəlir yoxsa tamamilə tam şam azanına kimi e, şam azanında e, yəni əsas e, süfrədə duru yemək olsa çox yaxşıdır. Yəni yeməyin dadına baxmaq üçün yəni tuz tuzlu, tuzsuz olmaması üçün yoxlamaq üçün. Yəni yeməyin dadına az miqdarda baxa bilər. E, yəni o şərtləçi yəni udmasın. Yəni yeməyin dadına baxsın və yəni o yəni mədiyə getməsin. O yemək mədiyə getməsin. ondan baxın, tək xanımlara aid də elə bu ümummən götürülür. Məsələn, elə bir ailədə bir xanım var ki, məsələn, ata var idi ki, yemək hazırlayır. Onda da yəni bu məntiqdə baxmaq olar. Hə, lakin da bu qlobal nə yemək verilməsin, isti soy olmalı yoxdur məqsəd. İslamda peyğəmbərimiz tərəfindən məsləhət görülüb ki, oruc açanda xurma ilə iftar açıq. Bunun isə öz səbəbləri var. Belə ki, hər üç səmavi kitabda adı xatırlanan xurma müqəddəs meyvələrdən biri hesab olunur. üsüm səlmanlara əmri dolunduqdan sonra qenabamız tərəfindən orucu həmişə qurma vasitəsilə açıblar. Uzun müddət keçisdən sonra azon, ə, alimlər həkimlər belə bir bunun səbəbini araşdırıb tapdılar ki o xurmanın tərkibində elə bir maddələr var ki, ə, uzun müddət ac qalmış adam mədəsinə düşəndə tez həzm olunur. Yəni ə, ondan sonra qidalanmağa başlayanda mədədə o qədər də problemlər yaranmayır. Orucu xurma ilə açandan sonra ə, və su ilə açandan sonra fərqi hiss etmək olar. Çünki xurma ilə açandan sonra artıq özündə yüngülləşmə də hiss edirsən. Bir də ə, qidanı normal yeməyə başlayırsan. Yəni heç bir sıxıntı olmur. Ramazan ayında iftar sofralarında xurmanın başlıca rol oynamasının yeganə səbəbi bu deyil. Qeyd edək ki, həkimlər də bildirirlər ki, bir çox xəstəliklərin dərmanı olan xurmanın tərkibində olan fitabillər zehni açır, sinir sistemini sakitləşdirir, şəkəri tədricə aşağı salır, həmçinin qaraciyarı təmizləyir və sakitləşdirir. Belə bu səbəbdən də həkimlər özləri də bütün günü oruc saxlayan insanlara ilk olaraq xurma yeməyi məsləhət görürlər. Hazırda bu günkü araşdırmalar, elmi araşdırmalar göstərir ki, bütün ərzaq və qida məhsulları çərçivəsində an çox kali, yağlı və an çox qurumada nəyəndəşdirilmişdi. İndi o vaxt ki e, iftarın açılışında, yəni o vaxtda müəyyən e, olunmamışdı. Sadəcə olaraq Tehran bazarında bu cür bir məhsulumuzu qurma hələbədimizdə bir imkanımız olubdu. Ammo bu günki irəli araşdırmalar bunu göstərir ki, ərzaq məhsulları içərisində ən çox olan kaliyum şurumdadır. Bu da ac qarnı güldəndə orqanizmə tez sorulur və uruşduq vaxtı ə, ürəyə energetik balans elməyi çox xeyirli bir ə, tərəfdən çox xeyirli bir ərzaq məhsuludur. Hərzə 15 saatda yaxın bir müddətə əhatəli bu günkü az zaman müddətidir. Həmin bu müddətdə maddə tam boşalır və iftar vaxtı o xunla boş mədəyə düşür. Qısa bir vaxtda, çox tez bir vaxtda parçalanır və orqanizm çox tez sorur. Yəni orqanizm üçün lazım olan çox sərfərləyən kalezi enzimləri əzələlərin mədəyə düşüb tez mədətdə parçalanır sorulması çox vacibdir. Bu bir əhəmiyyətli məsələdir. Bu bir əhəmiyyətli məinə iki ayın içində qəbul edə bilərsiniz. Ramazan ayının bir çox gözəl məqamları var. Onlardan biri də sosial tərəfdir ki, bu insanları bir-biri ilə paylaşmağa çağırır. Ramazan ayı həmçinin bizləri kasaba əl tutmaqdır. Ehtiyacı olana yardım etməyi, oruc tutanlara iftar səfrəsi açmağa çağırır. Mama təbəssümlə salamlar. Ramazanın ən böyük özəlliyi, ən böyükü, gözəlliyi burada Ramazanın sosial tərəflərindən ortaya çıxır ki, paylaşmaq, insan təhir insanları öz səfrənin, qızlar səfrəsinin başına gətirmək Həzrət Peyğəmbər həmişə söylədikləri tutara buyurur ki, Ramazan ayında iftar verən şəxs özünün bağışlanmağı kimi bir mükafat əldə edə bilər. Buyururlar ki, ya Peyğəmbər bəlkə də bizim imkanımız yoxdur iftar verməyə. Həzrət Peyğəmbər buyurur ki, bir içimlik su ilə, hətta yarım xurma dənəsi ilə belə iftar versəniz həmin mükafatı əldə etmiş olarsınız. Ramazanda insanları e, o, sosial problemlərin həllinə çağırır Allah təala ki, məzs fəqirləri yada salır. Məzs e, sənin üstün səhrənin maşında Allah səni öz səfrəsinin başına dəvət edir və sənin də səfrənin maşında məhrum e, təbəqəni görməyisiniz. Məhrum bir təbəqənin e, bir nümayəndələrini görməyisiniz. Və orucun bir sıra, yəni sosial baxımdan da müsbət cəhətləri var ən əsas onu qeyd etmək lazımdır ki, oruçdan insanlar cəmiyyətdə yaşayan digər təbəqədən olanlar, yəni sosial təminatı aşağı olan insanları halının durumunu daha yaxşı başa düşə bilirlər. Bu insanlar arasında yardımlaşma hissinin formalaşmasına və yayılmasına kömək eləyir. Bununla yanaşı, Ramazan ayında insanların iftars firləri ətrafında oruçdanların bir araya gəlməsi E, sosial qaynaşmaya insanların bir ibadət ətrafında, bir ailə amal ətrafında birləşməsinə də şərait yaradır. İstər e, iftar süfrələrində olsun, istər e, Ramazan ayında bir az da sayı artan, daha sıx-sıx həftə keçilən ibadətlərdə deyək, e, namazlarda, e, dualarda insanların bir-ovraya gəlməsi e, bir, yəni sosial birləşməyə, dini baxımdan bir bağlaşmaya qardaşlaşmaya şərait yaradır ki bu doğrudan məsusiyal yani, faydaları istirasında göstərilə bilər. Lazım deyil iftarları daha möhtəşəm, daha təntənəli eləmək. Peyğəmbər sayağı e İftar məclisləri qurmaq lazımdır. Məsələn, adət halını alır yavaş-yavaş. Əgər səni iftara çağırıblarsa, mütləq əlində nə isə aparmalısan, bir hədiyyə aparmalısan. E, yavaş-yavaş e, adət halını alır ki, e, Ramazan ayında iftar verirsənsə, bir neçə cür xörəklər olmalıdır, bir neçə cür içəcəklər olmalıdır. Bu şeylərə getmək lazımdır. Hətta imkan olsa belə çox e, saya, çox sadə süfrələr atmaq lazımdır. Oruç tutan zaman insanlar bir çox şeylərdən təhqir saxladıkları üçün elə bir çox pis vərdişlərdən uzaqlaşırlar. Məsələn, Ramazan ayında siqaret çəkmək kimi ziyanlı bir əməldən də həmçinin orucluq vaxtı uzaqlaşmaq lazımdır. Bəzən bu ayda insanın yavaş-yavaş ölümü aparan pis vərdişlər tərk edənlər Mən artıq neçildir siqaret çəkirdim. Yəni hər vaxt da namazdım ki, nə vaxtsa siqareti ata biləm. Amma 2 ildir ki oruç tuturam və 2 ildir demək olar ki, artıq 60-am. Yəni hər vaxt da namazdım ki, bu pis vərdişdən canımı qutara biləm. Belə çox rahatdır, çox faydalıdır. Oruç tutuğum çox xeyirə olduğu kimi e, bu siqareti atmağa da mənə kömək oldu. Bunu məsləhət görürəm uzun müddət siqaret çəkənlər oruç tutsalar dəyişmək atmaq ən çətin olar. Yəni bunun hamısı Allah rəzası üçün, Allah xatirə edirsən. Yəni bunun bir və, pis vərdişdən də Allah rəzası üçün, Allah xatirə. Yəni belə götürəndə sigaret insanda bəl dişdir demək olar ki, ona alədə olmursan vərdişdir o. Insanda pis bir vərdişdir. Yəni o vərdişdən də əl çəkmək olar mümkündür. Ona da düzlük iradə lazımdır. Həkim, yəni Allah rəzası üçün o iradənə də yenə yəni, qoruyub saxlayırsan, iradə olur insanda sigaret qorumaq üçün. Bu Ramazan ayında çox insanlar səfalı edib sigareti buraxır. Yəni yəni o Əgər müəyyən müddət ərzində çəkmirsə, deməli ondan sonra da çəkmiyə bilər o. Bus insan özündən asılı bir şeydir, deyil, məşəq. İstəsə, istəkdən asılıdır hər şey. Bu gün bizlər arasında oruc tutanların sayı artmaqdadır. Ötən illərə nəzər salsaq görərik ki, artıq Ramazanda insanlar dəbə xatir deyil. Məs öz istəkləri ilə oruc tutmağa başlayırlar. Mən bir neçə il var ki, oruç tuturam. E, Ətrafımızdakı insanlar, yəni çevrəmizdə olanlar, tarasından apardığımız müşahidələrə əsasən deyə bilərəm ki, son illərdə oruç tutanların sayı artmaqdadır. Bunu da belə izah eləmək olar ki, insanlar artıq orucun, yəni bu ibadətin mahiyyətini dərk eləməyə başlayıblar. Onu da e, qeyd etmək lazımdır ki, əvvəlki illərdə orucu həvəs xatırına, dərp xatırına, kiməsə bənzəmin xatırına tutan tutanlar çoxluq təşkil edirsə, indi oruç tutanların əksəriyyəti müntəzəm bu ibadəti yerinə yetirənlərdir ki, onların dəstəyyəti bunu şüuruna şəkil verir. Bəli, ötən illərə nisbətən Allahın bu qinayətidir ümumi şəkildə insanlar artıq İslam'a doğru gəlirlər və eyni zamanda oruç tutmaqlığa doğru gələnlər və eyni zamanda bunların həm tibbi baxımdan xeyri var, ümumi şəkildə həm ümiyyətcə hər sahədə artıq elm inkişaf elədikcə bunun xeyirlərini görürlər və xeyirlərini insanlar dərk eləyir və <coughs> orduca tərəfçələr və ötən illərə nisbətən alhamdullah artıq İslamiyyət Allahın köməyi ilə inkişaf eləyir, artırılır. Artır. Ötən illərə nisbətən bu illəri ümiyyətcə bu yaxın illər çox danışdıq. pakilığa çağıran, mərhəmətə səsleyen Ramazanın gözəlliyi və özəlliyi tək quruş tutmaqla bitmir. Ramazanın əzəmətini göstərmək üçün bu ayda Qurani-Kərimin nazil olmasını göstərmək yetər. Bu gözəl ayda Allah Taala bizlərə bütün müsəlmanların səmavi kitabını bəxş edib. Allah Taala gecələr haqqında o, çox qısa da olsa o, geniş bir Mənaya və təfsilə malikdir. Qurənin gecə səhə qəmlotala həmin Qədər surəsində də quru ki, biz bu kitabı Qədər gecəsində nazil etdik, yəni bütün dünya İslam aləminin kitabı olan, samavi kitab olan Quran kitabını. Qədər sözünün əsas mənası bir mənası odur ki, bu insan bu gecədə Allah yanında qədir və xətir sahibidir. Qədərli qədərsə. İkinci mənası odur ki, bəndənin talehinin qədərləri toplanır bu gecələrdə. Məsələn 19-cu günündə artıq bütün qədərlər toplanır. İkinci gecədə, məsələn, bu da 21-ci gecəsidir. Həmin gecədə hökmlər verilir həmin talehlərə. 23-cü gecədə artıq imza atılır. Ki ilin başlanğıcı deyəndə. İndi nə tərihə imza atıldı, atıldı. İnsan görə ayaq ola Kədis gecəsində məs insanların taley dəyişər, insanların ruh siməyin onlar. Bu gecədə vacib deyil, amma çox təəkkidlə tövsiyə olunur ki, bu gecədə insanlar yatmaya, ibadətlə, Quran zikr eləməklə, Quran tilavəti eləməklə özünün özünə xas, tənhizəyə xas ibadətləri vardır ibadatlar elə məşq də bu gecəni başa vurasan, südmə çıxasan, çox əyətəfsir e, olur ki, insanlar bu gecə yatmır, ibadat edirlər. Allah Taala buyurur ki, bu tədir gecəsi 1000 aydan daha xeyirlidir. Qədir gecəsinin adına Allah Taala Qədir surəsini nazil edib. Qədir surəsində var ki, elə bir ayçi 1000 aydan daha xeyirlidir. Yəni bu ayin əzəməti, şərəfəti odur ki, tək oruzla yox Və həmin Qadir gecəsindən oruz tutmayanlar da faydalanıla bilər. Təxminən 29-30 gün ərzində davam edən Ramazan ayının son günü Fitr bayramı ilə bitir. Həmin gün ehtiyacı olan insanlara zəkat verilir. Ramazan ayı, eee, fəzlətnə qədər bildirir və ə, Ramazan ayının axırı fitr bayramıdır. Şəaban ayının və Şəvval ayının biri fitr bayramıdır və fitr bayramı günü məscidlərdə bayram namazı qılınır. Bu namaz cinə qətlin namazdır. Həmçinin, eee, bu fitr e, yəni zəkatdan verilir. Fitr e, pulu çıxılır. Yəni bu adam başı, ailədə adam başı 3 kq la arpadır, buğdadımı e, bunların 3 kq çəkisində adam başına pul çıxarılır və bunlar da e, kimsəsizlər, yəni ehtiyacı olanlara verilir. 11 ayın sultanı Ramazan ayında bolluq tələsin, kin dualarınızı bərdənləsin. Azurluğunuz həyata keçirilsin. Həm kimi evlənizdən heç vaxt gözü bələkəti əziyyət yeməsin. Bütün oruçlarınızda görelim.